Mənə elə gəlir varlığım, canım, loğmanlar, loğman Azərbaycanım. Ürəyi istəsə diriləcəyəm, mənə oğul desə diriləcəyəm. Azərbaycanı sevin. Sevin Azərbaycanı demişdi bizə Cabir Novruz. Sevdik, Ali Başkomandanımızın ətrafında bir olduq, birlik olduq, dəmir yumruq olduq, torpaqlarımızı işğaldan azad etdik. Dövran o dövran idi ki, ümumilli liderimiz Heydər Əliyev Azərbaycanımızı parçalanmaqdan qoruyordu. Və liderimizə dəstək olan, meydanlarda xalqa müraciət edən şəxslərdən biri də Cabir Novruz idi. Mən həmin kadrlara baxanda gurur duyuram. Ona görə yox ki, Cabir Novruz mənim qohumumdur. Ona görə ki, bu xalqın, bu millətin ləyaqətli övladları olub, var, olacaqdır. Yaşasın Azərbaycan xalqı. Mən sizə ürək sözlərimi şeirlə demək istəyirəm. Şeir birbaşa xalqımıza sizə müraciətən yazılmış bir şeirdir. Özünü qoru xalqın. Müqəddəs, ulu xalqım, gözümün nuru xalqım, ən dəhşətli zamandır özünü qoru xalqım. Bir tora ilişmisən, caynaqları dərində, bir oyuna düşmüsən oyuncaqlar əlində, üzərində əsirlər, qara yerlər görürəm, sənə quyu qadırlar, mən kurallar, görürəm. Təklənmişsən yenə də, yenilməz ulu xalqım. Oğul sözüm sənədir, özünü qoru xalqım. Kimin bəd əməli var, tarix özü söyləsin. Burada iblis əli var, burada düşmən hiləsi. Əzir torpaqlarını, yenə dəmir çəkmələr. Müstəmləkə qanunu böl, parçala, hökmələ, bölürlər bilə-bilə, dağ çəkirlər sinənə, beləcə bilə-bilə istəyirlər bu yurdu, yer üzündən silələr, yalvarıram amandır. Ol Allah sözü dilimdə, sən belə dar məqamda, içərdən bölünmə, içərdən talanma. Bölünmə dedi, talanma dedi Cabir Novruz və eyni zamanda igidlərimizə vətən əbədi qorudur dedi, vəsiyyət etdi. Vətəni sevmək azdı, onu qorumaq gərək. Vətənim demək azdı, vətənin olmaq gərək. Amil Həsənoğlu gəlir səhniyə, vətən əbədi qorudur oxuyacaq. Xatırladım ki, bu mahnının musiqi müəllifi Faiq Cücətinovdur. Buyurun. Vətəni sevmək azdır, onu qorumaq gərək. Vətənim demək azdır, vətənin olmaq gərək. Vətəni sevmək azdır, onu qorumaq gərək. Vətənim demək azdır, vətənin olmaq gərək. Onun adı torpağı, ruhdan candan irəli. O atadan qabaqdır, o anadan irəli. Onun adı torpağı, ruhdan candan irəli. O atadan qabaqdır, o anadan irəli. Bir eller
vətəndən pay olmayır. Vətənin pay olmayır. Övlad gərək vətənə, vətəndir yol deyirlər. Ona qurban gedənə əsil oğul deyirlər. O əbədi namusu aç, o əbədi qoruqdur. Ürkək quş kimi uçar, onu əldən buraxdın. Onun adı torpağı, ruhdan candan irəli. O atadan qabaqdır, o anadan irəli. Adi torpağı, ruhdan candan irəli. O atadan qabaqdır, o anadan irəli. Bilir əllər, ərənlər, vətənə tay olmayır. Ömürdən pay verərlər, vətəndən pay olmayır. Vətəndən pay olmayır, vətəndən pay olmayır, vətəndən pay olmayır. Dostlar, mən Cabir Novruzun səsini eşidəndə çox həyəcanlanıram. Ansamblı təqdim etmədim sizə. Abbasqulu Nəcəbzadənin rəhbərliyi ilə Günaydın Ansamblı bugün müşahidə edir. Bugün haqqında danışdığımız şair çox səmimi insan idi. Yəqin ki, zalda olanlar mənim bu sözümü təsdiqləyərlər. Dostcanlı insan idi. Və mən istəyirəm ki, bugünkü məclis əsl dost məclisi kimi keçsin. Elə ona görə də ilk sözü Ağsaqqalımız, Azərbaycan Yazıçılar Birliyinin rəhbəri Anar müəllimə veririk. Cabir Novruzun dostudur, xatirələri var. Hörmətli tədbir iştirakçıları, xanımlar, cənablar, biz bugün böyük şairimiz Cabir Novruzun işığına toplaşmışıq. Cabir Novruz doğrudan da çox istedadlı şair idi. Çox qeyrətli vətəndaş idi və çox abırlı insan idi. Yazıçılar içində o nadir abırlı insanlardan biri idi, onu deyə bilərəm. Mən onunla həm qonşu olmuşam, həm Yazıçılar Birliyində bir yerdə işləmişik, həm Milli Məclisdə bir yerdə deputat olmuşuq, səfərlərdə olmuşuq, ünsiyyətdə olmuşuq və həmişə onu təmkinli, ağıllı, öz ləyaqətini bilən, öz sözünü bilən bir insan kimi tanımışam. Onun mahnıları biri burada səsləndi. Ey həyat sənlə qəribəsən də dillər əzbər olan bir mahnıdır. Burada onun özünü qorur şeiri səsləndi. Bu da onun o vətəndaş yalancılığının, vətəndaş təlaşlarının bir örnəyidir, bir misalıydı. Çünki doğrudan da o illər xalqımızın başı üzərində çox qara buludlar gəzirdi və Cabir o şeiri o vaxtlar yazmışdı. Mən Cabiri həmişə çox istərlə, bir dost kimi, bir gözəl sənətkar kimi xatırlayıram və ona təəssüf edirəm ki, ancaq o 90 yaşını onsuz qeyd edirik. Yaxşı olardı ki, o sağ olaydı, amma həyatdır da, neynəmək olar. Cabir əlbəttə sağlığında qiymətini almışdı.
Ama bugün meyre geldi ki o daha da büyük bir kıymete layıktı. Allah ona rahmet eylesin, kabri nurla dolsun. Sağ olun. Anar müəllim fikrində qeyd elədi ki, Cabir Novruz bu xalqın gələcəyini düşünərək yazmışdı. Mən belə qəbul elədim cümlələri. Və bu gələcək gəldi, bugünə çıxardı bizi, gözəl günlərə. Bu mahnını əslində hamı şirin günlər kimi xatırlayır, amma ayrılığın üzü dönsün bu dünyadandır mahnının adı. Çinarə Məlikzadə gəlir, fərqli ifa tərzinə görə sizin sevdiyiniz Çinarə Məlikzadə. Musiqi yazarı Oktay Kazımidir. Tacıydı, kara gözlü cavan. Eşk, mehabbet acıydı, kara gözlü cavan. Yürek kimi döyünür mi? Ne bir gami, ne bir derdi. Çok illere sine gerdi, durdu gözlü cavan. Dava idi, derman, tabib idi, loğman idi. Bir çağlayan ümman idi. Gür deniz çalanlığı. Arzuları atlayardı. Gönçe kimi çatlayardı. Gözelleri otlayardı. Kaynar isti çalanlığı. Çölde biten bir laleydi. Dağ uçuran şelaleydi. Meynen dolu diyaleydi. Oddu közlü çalanlığı. Tebiyatın nimetiydi. Sevgilerin mebediydi. Sanardım ki ebedidi, tükenmezdi cavanlığım. Ömrü çiçek kadar oldu, sevinç oldu, keder oldu. Neçin geldi keder oldu, kimden küsüldü? Əli Abbas Qədirovu hər biriniz tanıyırsınız və sevirsiniz.
bu şübhəsizdir. Əlipas Qədirovdan Cabir Novruzun təkcə dostluğu deyil, sənət yoldaşlığı deyil, eyni zamanda quda qohumluğu da var idi. Əlipas Qədirovun oxuduğu şeirlər Cabir Novruzun ən çox yaddaşda qalan şeirlərdir demək istəyirəm və dərhal öz fikrimə düzəliş eləmək istəyirəm ki, Cabir Novruzun əksər şeirləri yaddaşda qalır. Siz o şeirlərin əksəriyyətini əzbər bilirsiniz. Amma cavanlığım şeiri, mən özüm də onu səsləndirirəm və sosial şəbəkələrdə ona olan diqqəti görürəm. O qədər insanlar onu qəribə qarşılayır ki, hər birinin sanki içərisindən gələn bir sözlərdir deyəni ona görə belə qarşılayırlar. Bu şeir həm də musiqisinə görə, mahnısına görə yaddaşlara həkk olub. Bu da bir faktdır. İlk dəfə Zeynəb Xanlarova oxudu, çox gözəl oxudu. Mən Zahir Uzayevi dəvət etmək istəyirəm səhniyə. Zahir Uzayevlə Cabir Novruzun dostluğu olub. Cavanlıq xatirələrinizdən danışın Zahir müəllim. Oxuduğu mahnı da Oktay Kazımovun bəstəsidir. Düz deyirəm. Buyurun Zahir müəllim. Bəyə burada bizim ağsaqqalımız Anar müəllim qısa məzmunlu çox gözəl fikirlər söylədi. Çox səmimi, çox qəlbdən, içdən. Cavanlığım dediniz. Əlbəttə biz hamımız bu yaşı keçmişik. Cavanlığın nə olduğunu yaxşı bilirik. İnsan yaşa dolduqca dönür arxaya baxır ki, mən cavanlığımı necə keçirdim. Xoş olur insanların halına ki, yəni arxaya baxıb, keçmişə baxıb heç vaxt utanıb həcələ çəkməyəcəklər. Və bu mənada mən özümün o cavanlığı oxuya-oxuya artıq saçsız haqqalaq artdım. Onda mən bir 30 il, 35 il ondan qabaq oxumuşam. Əlbəttə bunu... Bəli, əlbəttə ki, indi buna da müşkür ki, Allah Teala bu ömrü verib 71 il yaşamışıq. Ona da bərəkət deyək. O da Tanrının bizə verdiyi bir gözəlliyidir. Burada eləşən, salonda eləşən bütün xalqımıza, millətimizə can sağlığı arz edirəm. Deyirəm ki, böyük şairin 90 yaşı mübarək olsun. Gün olsun, 100 yaşın qeyd eləyək. Yəni o bizimlə olmasa da, yəni sənət budur, şeir budur, söz budur, peşəkarlıq budur ki, illər keçir bu insanlar qeyd olur. Siz də çox sağ olun ki, doğrudan bu gecə möhtəşəm bir gecədir. Bu insanın adına layiqdir. Allah Oktay Kazımova da rəhmət eləsin. Hər ikisi mənim yaxın dostum olub. Oktay müəllimlə xüsusi bir dostluğum olub. Əlabbas müəllimlə həmçinin burada ailənin üzvləri oturub gördüm. Hamısını salamlayıram. Allah Cabir Novruza qəni-qəni rəhmət eləsin. Qəbri nurla dolsun. Və dünyadan köçənlə qədər bizim qələm sahibləri var. Allahım sana rəhmət eləsin. Cavanlara da bu mahnı bir növ ərmağan olsun.
kimi çatlayardı. Gözelleri otlayardı, kaynar içti cavallığım. Sağ olun Zahar müəllim, minnətdarıq. Siz hiss eləyirsiniz də, biz ard-arda sizə mahnılar təqdim edirik. Cabir Novruzu həm də nəğməkar şair adlandırmaq olar, adlandırırsınız da. Mən istəyirəm ki, onunla bərabər işləyən bəstəkarların adlarını çəkim. Oktay Kazimi, Faiq Sücəddinov, Eldar Mansurov, Elza İbrahimova, Xanım İsmail qızı, İqbal Ağayev, Tahir Əkbər, Telman Hacıyev və başqaları. Siyahını təbii ki, uzatmaq olar və çox oynaq bir mahnı təqdim edəcəyik sizə. Gülyanaq Məmmədova gəlir, xalq artisti. Faiq Sücəddinovun bəstələdiyi Yel toxundu yarpaqlara. Cabir Novruz yaradıcılığına, Cabir Novruz işığına toplaşan, onu sevib gələnlər hər birinizə salam olsun. Mən də onu sevərək bu axşamda iştirak edirəm. Onu qeyd etməyə bilmərəm ki, Cabir Novruz sözlərinə yazılmış bir çox nəğmələr mənə çox uğurlar gətirib. Bugün Ay Sevgilim mahnısını oxuyacağım, Faiq Sücəddinovun. Amma onu deyə bilərəm ki, bir neçə il öncə Bulaq Suyu Dağ Havası Cabir Novruz sözlərinə bəstələnmiş bu mahnı ilə mən Türkmənistan Prezidenti tərəfdən qızıl medala layiq görülmüşəm. Çox təşəkkürlər. Və Azərbaycanda Rəşid Beyxudovdan sonra ilk qadın ifaçı olaraq
Tələsin insanlar əsərinə görə bir çox ödüllər almışam. İstər Özbəkistanda, istər Azərbaycanda. Bunların hamısına görə, bu uğurlarımın hər birinə görə Cabir Novruz yaradıcılığına minnətdarım. Cabir Novruzun ruhu təbiəti şeirlərində olan şairdir. Amma mənə maraqlıdır. Görəsən, Cabir Novruzun şairliyi haradan başlayır ki, bu qədər gözəldir? Mən Xızır rayonundanam, Müşfiqlə Cəfər Cabbarlı bir kənddənəm. Deyir Xızır rayonundanam, Müşfiqlə Cəfər Cabbarlı ilə bir kənddənəm.
bunu gururla deyir. Biz de gururla deyirik təbii ki Xızı rayonundan olmağımızı. Ve Xızı deyende yadımıza ne düşür? Hansı mahnı düşür? Bulaq suyu, dağ havası, iki kəlmə adi sadə. Mətanət İskəndərli gəlir. Mahnının musiqisi Oktay Kazımovundur. Bulaq suyu, dağ havası Siz piyada, mənsə atlı Bulaq suyu, dağ havası Bulaq suyu, dağ havası Üzü gülürdü. Dikkat yetirmişsiniz yəqin ki.
Amma eyni zamanda mən uşaq ikən onun gözlərinin ağlamağını da görmüşəm. Hər ana adı çəkiləndə Cabir Novruz ağlayırdı. Əziz anam, canım, gözüm, anam, can vermə, can vermə. Qoy Laylanı deyim özüm, Laylam, can vermə, can vermə. Sənsiz ömrü talan ollam, gəl mizrabı çalan ollam. Can alanın, canın allam. Allam, can vermə, can vermə. Gələndər, olur, sinə dəftər, lakin savadsız təbiyyətən mümrük, sənətkar, gözəl falsalar toxuyan, gözəl şehrlər bilən Qızılgül anam vardır. Allah rəhmət eləsin Qızılgül anaya ki, belə bir oğul dünyaya gətirib və həqiqətən də yetişdirib. Cabir Novruzu Qızılgül ana yetişdirib. Ailəyə yaxın adamlar bilirlər bunu. Dağlar arasından, çaylar yanından minib polad təkərlərə, gəlib çıxdı şəhərlərə tələbə oldu Cabir. Elə bir tələbə ki, Xızı torpağı, Xızı cəmaatı onunla fəxr etdi. Xızı Mədəniyyət Evinin əməkdaşı gəlir. Cabir, qonaqlarım var. Turuncu Ağayva iştirak edir bugün tədbirimizdə. Tələbəli illəri oxuyacaq. Xatırladım ki, bu mahnının da musiqi yazarı Telman Hacıyevdir. Ürəyimin telləri, o mehriban, o
size. Boyatmadım meydan meydan otarlarda, böyümedim ince zarif bucaklarda. İller boyu naz nimetten uzak oldum, ne de hazır saadete konak oldum. Onun mənim nəslim şeirindən bir parça idi bu. Cabir Novruzun nəsli sadə insanlar idi. Amma istedadlı insanlar idi həqiqətən də. Mənim nəslim isə şair Cabir Novruz oldu. Amma bununla qürurlanmadım. Və bir gün ona sual verdim, özüm özlüyümdə xəyalən. Dedim ki, şair, mən bu yaradıcı ömrü necə yaşamalıyam? Sən gələ... Təmiz yaşaya, gedəli yaşaya, vicdanlı yaşaya, həyatda düz yaşaya, halal yaşaya, hər mənada, mənəvi mənada, maddi mənada budur. Və amma təmiz şərəfli yaşama son dərəcə çətin, son dərəcə çətin. Həqiqətən də çətindir təmiz şərəfli yaşamaq. Əzizlərimiz, Cabir Novruzun əsl şəxsiyyət olmasını sübut edən meyarlar var. O vətənpərvər idi, o dostcanlı idi və həm də çox sadiq insan idi. Onun sadiqliyi bizə keçib növbəti nəsil nümayəndələrinə. Bugün sizə qızıl üçlükdən danışmaq istəyirəm. O qızıl üçlükdən ki, o qızıl üçlük Cabir Novruzdan, Oktay Kazimidən və Yalçın Rızazadədən ibarət idi. Mən ilk okuduğum mahnıların sözləri, Cabir Novruzun sözləri olur. İlk görüşümüzdən qabaq mən Yalçının səsini işitmişəm. Səsi ilə dost olmuşam. Səsi mənim ürəyimi yazdım. Ondan sonra mən Yalçın yazdım mahnı o dövrdə. Yadımda da ki, taleyim mənim mahnısı. Ondan sonra qocalır anam mahnısını yazmışam o vaxt Yalçın oxuyub. Çoxlu-çoxlu mahnılar sonra yazmışıq. Taleyim mənim mahnısı. Çox məşhur mahnılardandır, sizin də sevdiyiniz mahnılardandır. Mən istəyirəm Yalçın Rızazadənin oğlu Mətini bura dəvət edim. Mən bu gecə çox həyəcanlıyam, çox. Çünki bu gecədə, bu konsertdə mən Oktay Kəziminin, Cabir Novruzun və atamın nəfəsini alıram. Ola bilsin, yaşca mənim yaşım çox olmasa da, amma bugünkü gün o şedevr olan mahnılar mənim gözümün qabanda yaranıbdır. Yəni, mən o mahnılarla böyümüşəm. Təşəkkür edirəm.
hasretten donarım, donarım, donarım ben ya. Veseler adlandı, köleler adlandı, seveler şadlandı, besme. Ne elim, ne elim gel, talihim gel, gelmedi kurtar bu hicran elim. Teşekkür ederim. Çok sağ olun. Yalçın Bey'in de alkışlayak aynı zamanda. İki kat olsun. Onun keşmekeşli talihi olup, məhəbbətdən qaşığa qədər Cabir Novruz tək qazanıb. Amma mən istəyirəm ona bu məqamda deyim ki, ərzə qədəm qoyan yerdə bataydı qundağın şərdə. Hər şey gördüm bu əsrdə. Cabir, bu da azdı sənə. Duruxmusuz. Şair, köməyimə gəl, artıq sevənlərin qəzəblənib. Hamısındı sən sınmadın, durdun, gözdün, sarsılmadın. Heç de sana ders olmadı. Şair, bu da az sana. Azaplar da yüklenmişsen, sarsında köklenmişsen, halkın kimi teklenmişsen. Şair, bu da az sana. Şair, bu da az sana. Bir sual da vermek istəyirəm Cabir Novruza. 20 ildir biz Cabir Novruzu itirmişik. Amma onu sevirik. Biz onun səmimiyyətinin vurğunu yox. Bu nədən irəli gəlir şair? Mən o yaşamağımla, ömür sürməyimlə fəxr edirəm. Hər anını, hər saniyəsini, hər günü, hər aylı. Ona heyran olan kəslərdən biri də Çingiz Abdullayevdir. Çingiz müəllim, dəvət edirik sizi. Çingiz müəllim, mən bir gənc yazar kimi bir qeyd etmək istəyirəm. Alqışları yəqin ki görürsünüz. Biz də sizə elə səmimiyyətinizə görə çox istəyirik. Allah canınızı sağ eləsin. Buyurun. İndi fikirləşirəm ki 35 il bundan öncə mənə nəsib olub ki onu ilə bir yerdə işləmişəm və neçə il, 10 ilə yaxın, 15 ilə yaxın biz bir yerdə işləmişdik. Bugünlə danışırlar, düz deyirlər. Çox doğrudan da çox böyük şair olub. Doğrudan da çox sevimli şair olub. İndi burada zalda nəvələri oturublar. Bəlkə də bilmirlər ki, o küçəyə çıxanda maşınlar hamısı dururdu. Gözləyirdilər ki, Cabir Novruz keçir küçəni. Doğrudan belə olmuşdu. Bugün də dedilər Xızıdan. Mən sizə deyim, ona ev verəndə, mən bunu dəqiq bilirəm. Orada yuxarıda Nərimanov heykəlin yanında. O dedi ki, xeyr, mən hələ bilmirəm, razılıq verə bilmərəm. Soruşurlar, bax, Sovetdə necə razılıq? Deyir, anamı aparacağım oru. Anamın xoşu gəlsə, onda mən orada yaşayaram. Və doğrudan da belə, görür sonra 15 il keç, 10 il təxminən keçəndən sonra həmişə anadan danışanda ağlayırdı. Bu doğrudan da belə idi. Amma biz istədik orada bir ev tikək. Üç yazıcı, Maksud İbrahim Bey, Rustam İbrahim Bey və mən həmin o yerdə Cəfər Cabarlı Muzeyin yanında. Bilirsiniz, orada Dağlı Məhəlləsidir, hamısı yaxşı bilirsiniz. Və bizə dedilər ki, bir daş da qoya bilmərsiniz orada. Niyə görə? Cabir Novruz xeyr dua verməsə, burada heç kez gəlib heç nə tikə bilməz.
Sovet vaktiydi, bu Sovet vaktiydi. Hele müstəqil ülkemiz yok idi. Ve biz tabii, ben gittim Cabir'in yanına, maksud istenmişti ki, bu nedir, nece yanı deyir, icaza vermese. Deyirəm, bu belədir. Cabir Novruz tabii dedi, xeyr dua veririm, ne istəyirsiniz, dikiş, mən elə sevinim, gələrəm sizə. Doğrudan da ona çok təsir eləyirdi bu hadiseler. Ama mənə inanus, mənə hələ 93-cü ildə demişdi ki, Çingiz bu belə qalmayacaq. Görərsən, Azərbaycan xalqı buna dözməyəcək. Və görürüz doğrudan da neçə il keçdi, amma biz dözmədik. Biz öz torpaqlarımızı qaytardıq. Biz layaqətimizi qaytardıq. Biz bunu mütləq eləməliydik ki, uşaqlarımıza, nəvələrimizə qalmasın. Düzdür, 2000-ə yaxın uşaq itirdik. Həmin bu zalda burada biz Türkiyədə zənzələdə həlak olmuş insanlar üçün xeyriyyə gecəsini keçirmişdik. Çox adam görür burada şairə nə qədər insan yığışıb, amma inandırım sizi ki, siz də çoxunuz, bəlkə heç kiz də bilmir. Soruşanda nə qədər xalq şairi var Azərbaycanda, biri deyir 10, biri deyir 20, biri deyir 30, cəmi 4 xalq şairi var, 4. Və həmin o gecə 4-ü də bura gəlib, burada öz şehrini okuyurdular. Birinin 92 yaşı var, Neriman Həsənzadənin. Üçünün de 80'e yakın, Vahid Aziz, Ramiz Rokşan ve Sabir Rustam Xanlı. Ama dördü de özlerine borç bilirler, buraya gelip burada iştirak edersinler. Şairler ölmür. Əsil şair, əsil yazıcı, əbədiyyətdə xalqın vəkilidir. Ve ona göre bugün biz Cabir Novruzu da hatırlayırız. Görürüz ne kadar insan buraya yığışıb, seven Cabir Novruzu seven insanlar. İnanus mənə ki, mən burada durup ne kadar ondan danışa bilərdim. Necə bir dəfə gəlib öz ona verilən mənzili açarı mənə qaytarıb ki, bilirsən, mənim evim var, uşaqlarımın da evi var. Allah bu açarı kimə lazımdır verərsiniz. Dedim, Cabir mənim, siz ne eləyirsiniz? Sizin üç oğlunuz var, ailəsi var. Deyir, yox, bilirsən, yazıcı, abırlı insan olmalıdır. Qaytardı mənə bunu. Hər adam bunu eləməzdi. Bunu Cabir Novruz kimi insan eləyə bilərdi. Və bugün biz Cabir Novruzu xatırlayırıq. Allah rəhmət eləsin bizim şairimizə. Mən istəyirəm, deyim ki, mən onun oğlu ilə də dost olmuşam, Müşfiq ilə. Bilirəm, bugün zalda onun nəvələri oturublar. Cabir Novruz çok büyük şair idi, çok büyük insan idi, çok büyük vatandaş idi. Ve ben inanırım ki iller keçenecen onu daha çok sevecekler. Onun samimiyeti, onun faaliyeti doğrudan da kalbimizde kalıp. Ve ben inanırım ki gelen de nesiller onu böyle hatırlayacaklar. Sağ olun, çok sağ olun. Çox sağ olun Çingiz müəllim. Cabir Novruzun poeziyasının əsası insanlıq idi. Bunu bilirsiniz. Çingiz müəllim onun xarakterindən danışdı. Elə xarakterinə görə də poeziyası var həqiqətən də. Və sevgi idi. Ülvi sevgi idi. Eləcə sevgi deyil idi. Onun poeziyasında həkk olmuş sevgi. Mənə elə gəlir ki, siz artıq qınıyırsınız məni. Niyə məhəbbət mahnısından və şeirindən danışmırsınız, deyirsiniz. Təqdim edirəm, Cabir Novruzun dostu Azad Zamanov gələcək. Yəqin ki, Azad Zamanov deyəndə siz biraz çox keçmişə gedirsiniz. Bugün Azad Zamanov bizimlədir. Çox illərdir ki, oxumur səhnələrdə, amma yenidən bugün Cabir Novruzun görüşünə gəlib. Məhəbbət mahnısını oxuyacaq, Oktay Kazıminin bəstəsidir. Yəqin ki, Azad müəllimin sözləri də var, buyursun. Mən bu günləri bəzi nüanslar var ki, onu açmaq istəyirəm. Rəhmətli Oktay Kazımi, Cabir Novruz və mən bu məhəbbət mahnısın əlbəttə ki, Şövkət xanımdan sonra, Ələkbərovadan sonra mən oxudum o vaxtı. Amma açdığım sir odur ki, sözlərə baxın məhəbbətin.
O bu boyda bir cihanı yaradı. Yeri, göğü, asmanı yaradı. İnsan onu, o insanı yaradı. En iç yazı, en iç nəğbe. Nədi? İlahi deməkdi, Allah deməkdi. Deyirdi, Allah'ın bir adı da məhəbbətdir. Özünün dilindən eşitdim səndən. Amma o vaxtı bilirsiniz, demək olmazdı. Hətta onu da deməliyəm ki, qoy xalqım da bilsin, senzura var idi o vaxtı. Senzurada da bu mahnının bir balaca demişdilər ki, belə olmaz, belə olmaz. Nəysə, Şövkət xanımın, Ələkbərovanın və Cabir Novruzun böyüklüyü bu mahnının adı Məhəbbət qoydular. Və Məhəbbət kimi də tanındı. Allahın da bir adı Məhəbbətdir. Mən bugün bu mahnını özünün mənə dediyi, hazırladığımız vaxt dedi ki, zaman gələr bu sözləri bəlkə deyə bilərsiniz. Və mən xahiş edirəm, Cabir Novruz, Oktay Kazımova bir gözəl alqışlar deyək. Sağ olun. Və beləliklə, ilahi məhəbbət. İnsan onu
Mən Cabir Novruzun bir çox sevgi şeirlərinin adını çəkə bilərəm, amma onun bir şeiri var, Gürcü Qızı. Yəqin ki, onu da bilirsiniz. Ümumiyyətlə, Cabir Novruz vəsf etməyi də bacaran şairi idi. Gözəl vəsf edirdi. Mən istəyirəm, onun sevgi şeirlərinə əlaqəli sual verim şairə. Görəsən, bu şeirlər kimlərə yazılıb? Əgər sən məndən soruşsaydılar ki, dünyanın ən gözəl qızları kimdir? Mən fikirləşmədən deyərdim Azərbaycanda. Təbii ki, məhəbbətsiz ömr edə bilməz şair və deyir, bəşər üçün ondan özgə bir xilas yoxdur, ümid yoxdur. Onunla bir keçən ömrə ölüm yoxdur, süqut yoxdur. Onun ölməzliyinə həm dəlil, həm də sübut çoxdur. Onunla göz açıb xilqət. Onunla dövr edir qanlar. Xudaya, bəs məhəbbətsiz necə ömr eylər insanlar? Xatırlayırsınız bu şeiri. Yəqin ki, mən şeiri səsləndirdikcə siz Ağxan Abdullayevə də xatırladınız. Allah böyük sənətkarımıza rəhmət eləsin. Ağxan müəllim də Cabir Novruzun dostlarından idi. Bugün fərqli ifasına görə və sözün əsr mənasında sizin artıq sevimlinizə çevrilən bir sənətçini dəvət edirik səhniyə, Mirələm Mirələmovu. Thank you.
baş tək hamı bir canaya dönmüş. Hamla qeyd olub daş tək hamı bir canaya dönmüş. Ürəklər qumbuz olmuş, boş soyuq bir xanaya dönmüş. Məhəbbət, sevgi qeyb olmuş. Məhəbbət, sevgi qeyb olmuş, tam əfsanəyə dönmüş. Kudurət indi hakimdir, odur ki, hey axır qanlayar. Xudaya, bəs məhəbbətsiz necə ömr eylər insanlayar. Bəşər ki, ondan özgə bir xilas yoxdur, ümid yoxdur. Bəşər üçün ondan özgə bir xilas yoxdur, ümid yoxdur. Onunla bir keçən açıb xilqət onunla dövr edir qanlar. Xudaya, bəs məhəbbətsiz necə ömr edir insanlar. Çox adı daşdı, torpandı məhəbbətsiz vətən varsa. Çox adı daşdı, torpandı məhəbbətsiz vətən varsa. Məhəbbətdir, məhəbbətdir bu torpaqda vətən üçün bir yatan varsa, onun uğrunda öl, can ver. Birazca qeyrətin varsa, ölümdən güclüdür Cabir. Ölümdən güclüdür Cabir. Vətən canlar, ana canlar. Görəsən Xudaya, bəs məhəbbətsiz necə ömr edir insanlar. Sən elə bir vaxta rast gəldin mənə, rast gəldin mənə. Ömrüm payız vaxtı, xəzəl çağıydı, xəzəl çağıydı. Sən elə bir vaxta rast gəldin mənə, rast gəldin mənə. Sənin gəncliyinin gözəl çağıydı, gözəl çağıydı. Nə deyə bildin ki ürək sən mənə, nə deyə bildin ki ürək deyilsən.
bir vaxta rast geldin mənə, rast geldin mənə. Mən öz gəncliyimi görmək istədim, görmək istədim. Sən elə bir vaxta geldin mənə, dünyaya təzədən gəlmək istədim, gəlmək istədim. Nə deyə bildim ki, güləşsən mənə, nə deyə bildim ki, güneş değil sen. Ne diyebildin ki güneş sen bana, ne diyebildin ki güneş değil sen, güneş değil sen, güneş sen. Əzizlərimiz Muğam mərkəzindəyik və zalda Muğam sevərlər var. Murad Laçınlını çağırıram səhniyə. Murad şairin ilk dəfə Muğama gələcək bir şeirini təqdim edəcək sizə. O şeirdir ki, Muğamda oxuyacaq. Eşq məhəbbət yaşayırsa. Və eyni zamanda Abbas Qulu Nəcəfzadənin bəstələdiyi Qara Gözlüm mahnısı ilə davam edəcək. Buyursun Murad Laçınlı. Bir-bir içen yerden çiçen
köyden odas uzanara. Sevgi için her cefaya, her azaba dözenlere. Sevgi için sevgi için her cefaya, her azaba dözenlere. Düşünürüm bu cahanda kardeşliğe yaşar bana. Özün adım bir alemdi, ehrin dadım bir alemdi.
Her avukatın bir alemdi, kara gözüm, kara gözüm. Her avukatın bir alemdi, kara gözüm, kara gözüm. Eşkim beni mest eyledi, Cabir'ine dost eyledi. Eşkim beni mest eyledi, Cabir'ine dost eyledi. Sənə nəğmə bəstələdim, qara gözüm, qara gözüm. Sənə nəğmə bəstələdim, qara gözüm, qara gözüm. Şirinimsən, şəkərimsən, qara gözüm, qara gözüm. Sən andadı, baharımsan, qara gözüm, qara gözüm. Şirinimsən, şəkərimsən, qara gözüm, qara gözüm. Sən andadı, baharımsan, qara gözüm, qara gözüm. Bu sevgini öz əlimlə bəslədim. Anası da, balası da mən oldum. Özüm səni harayladım, səslədim. Dərdlərinin çarəsi də şair, mən oldum. Sakit-sakit şeir, nəğmə ötürdüm. Tənha, yalqız bu dünyadan gedirdim. Birdən bir öz səmtimi itirdim, həyatım da. Xilasım da sən oldun. Bir gün Cabir ilk məhəbbəti, ömür gün yoldaşı Safurasını baxsız itirdi. Safura üçün şeirlər yazdı. Sanki bu dünyadan o dünyaya məktublar göndərirdi şeirlərində. O şeirlərdən biri də Əlvidadır. Elxan Şirinov gəlir səhniyə. Əlvida oxuyacaq. Mahnının musiqi yazarı Oktay Kazimidir. Buyursun Elxan müəllim. Yeah.
Cabir Novruz'un dostlarından birini dəvət eləyəcəm bura. Əməkdar müəllimə, prezident təqaüdçüsü, sevimlimiz Ofeliya Babayeva. ...21 ilə yaxındır ki Cabir müəllim bizimlə deyil. Cabir müəllim haqqında burada çox gözəl sözlər dedilər və... ...Anar müəllimin dediyi bir sözü bir daha xatırlatmaq istəyirəm ki... ...o elə sağlığında qiymət verin insanlara deyən gözəl şeiri ilə... ...elə özü sağlığında istər xalq tərəfindən, istər dövlət tərəfindən öz qiymətini almışdı. Burada eləşənlər çox gözəl bilir ki, Cabir müəllim Azərbaycanın xalq şairi idi. Ulduz jurnalının baş redaktoru olmuşdu, ilk redaktoru olmuşdu. Azərbaycan jurnalının redaktoru olmuşdu. Azərbaycan uzun illər Yadçılar Birliyinin, o vaxt Yadçılar İttifaqı idi, onun katiblərindən biri idi. İctimai xadim idi, Milli Məclisin... deputatı idi. Bütün bunlarla yanaşı Cabir müəllim son dərəcə ləyaqətli bir insanıdır. Vicdanlı bir insanıdır. Mən Sumqayıtda yaşayıram elə uzun illərdir. Mənə hərdən məktublar göndərirdi. Bu məktublarda nə yazılırdı? Birinci deyirdi, bacı, siz Azərbaycan Yadçılar İttifaqının Sumqayıtda səfirisiniz. Filan gənc yazara kömək eləmək lazımdır, filan kəsə, filan işdə kömək eləmək lazımdır. Təbii ki, mən də əlimdən gələn köməkləri edirdim. Çox təəssüflər olsun ki, Cabir müəllimin özündən sonra ciyərparələri, mənim mirzələrim, vüqarlarım, müşfiqlərim deyən iqid oğlanlarının hər üçü özündən sonra dünyasını dəyişdi. Ancaq onların övladları, nəvələri, nəticələri Cabir Novruz nəslinin davamçılarıdır. Allah Cabir müəllimə rəhmət eləsin və bugünkü tədbirə görə sizə çox sağ ol deyirəm və hər birinizdən haqqınızı halal eləyin deyirəm. Cabir Novruz sağlığında dəyərini almış şairlərdəndir. Və istəyirəm onun şah əsərini sizə təqdim edək. Toğrul Rıza Müşfiq gəlir səhniyə, sağlığında qiymət verin insanlara. Bir arzum var ay adamlar. Qoyun deyim. Sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin. Sağlığında yaman deyin yamanlara. Yalnız-yalnız sağ olanda hər kəs əsl qiymətini bilər onda. Bu sözlərim düz olmasa töhmət edin. Sizdən rica eləyirəm milyon kərə şairlərə sağlığında hörmət edin. Sağlığında heykəl qoyun ölməzlərə. Gələcəyə çox da ümid bağlamayın. Sözünüzü soralara saxlamayın. Zəhləm gedir soralardan, vaxtsız dinən zurnalardan, boşboğazdan, avaradan, toydan sonra nağaradan. Sağlığında sevindirin təmizləri. Siz həyatda bu amanla addımlayın. Sağlığında ifşa edin xəbisləri. Satqınlara sağlığında satqın deyin. Tülkü deyin tülkülərə. Aslan deyin aslanlara. Sağlığında qiymət verin insanlara. Hər kəs bilsin öz yerini necə sağdır. Bu, pislərin həyatını qısaltmaqdır. Yaxşıların həyatını uzatmaqdır. Bu nədəndir? Ölən kimi qəlbimizdə adamlara sevgi, hörmət aşıb daşır. Ölən kimi yaxşılar da yaxşılaşır, yamanlar da yaxşılaşır. Çirkinlər də təmiz olur ölən kimi. Yadlar belə əziz olur ölən kimi.
hatireler söylüyorum. Nekrologlar kolluyorum. Hamısını ucudan tutma yakşı deyip o dünyaya yolluyorum. Bu gözükmüş hayır dua kime göre ya? Bundan mezar büyüyecek ya ölen mi dirilecek? Hoşum gelmir. Bu köhnelmiş adetlerden hoşum gelmir. Bu serdabe sevgilerden, hürmetlerden hoşum gelmir. İstemirem vaxt vədəsi şöhretimə. Bir an ömrü milyon kızıl ölüm gələ. Dəyişmərəm. Diri üçün iğne boyda hürmetimə. Ölü üçün min heykələ dəyişmərəm. Düz deməsəm, onda məni bağışlayın. Üz tuturam uşaqlara, qocalara, cavanlara. Sağlığında qiymət verin insanlara. Yaxşılara sağ olanda yaxşı deyin. Sağlığında yaman deyin yamanlara. Yetimlikdən başlayan taleyi bütün Azərbaycanın sevimlisi olmağına sona çatdı. Mən istəyirəm Cabir Novruz yaradıcılığına alim düşüncəsindən nəzər yetirək. Firdun Qurbansoyu dəvət edirəm, filologiya elmləri doktoru. Belə bir sakral məclisdə mən sakral sözünü bilərəkdən işlədirəm. Yəni, həyatda olmayan adamla danışmağı bacaran bizim aparıcımız Günay xanım çox gözəl bir sistem qurub və elə bil o dünyadan öz suallarını cavab alır. Bu həm də onu göstərir ki, Cabir Novruz həm də bu dünyadadır. Yaşayır. Cabir sözü ərəb dilində əziyyət çəkən, əziyyət görən adam deməkdir. Novruz Xızıda bir bəy olub, onun nəslinin daşıyıcısıdır. Yəni, bəy nəslindəndir, alicənab bir şəxsdir. Peyğəmbər əleyhissalam buyurur ki, həya imandandır. Bayaq Anar müəllim də, Çingiz müəllim də onun abırlı olmağından, yüksək əxlaqi keyfiyyətlərindən danışdı. Bu boş yerə deyil, çünki ali mənsəb nəsildən olanlar həmişə ot kökü üstündə bitər məsəlinin canlı ifadəçisi olurlar. Cabir Novruz Moskva təhsil görüb, Sovet dövrünün stalinizmdən sonraki repressiyaların ağrılarını yaşayan bir xalqın içində olub. Təbii ki, o da bilirdi ki, hər sözü hər vaxt, hər yerdə işlətmək olmaz. Sözün çəkisini, sözün yerini arayırdı, axtarırdı. Və istər-istəməz hər bir kəsin içində bir senzor otururdu şairlərin yazısının. Bu sözü işlətmək olmaz. Bu sözdən pis nəticə çıxar. Uşaqlar əziyyət çəkər. Ona görə də bilə-bilə özlərini senzor kimi, senzor zülmünə salıb o sözləri, lazım olan sözləri bəzən mətindən çıxarırdılar. Cabir Novruz bunları yaşadı. Cabir Novruz da həmin əməliyyatı öz şeirlərində apardı. O şeirləri oxuyanda daha başqa sözlər gözləyirsən, amma görürsən ki, yox, pozub o sözlər yoxdur. Heç bir müsahibəsində o deməyib ki, onun babası bəy olub. Mən hiss edirəm onun şeirlərini oxuya-oxuya orta əsr Azərbaycan ədəbiyyatı mütəxəssisi kimi nələrdən qidalanıb, onun qanında, canında nə var? Birinci, o Xızı torpağında yetişən böyük şəxsiyyətlərdən öyrənib təbii ki. Özü də Xızı sözü Xızır Peyğəmbərin adındandır və bütün Xızı cəmatının, köklü cəmatın hamısının Xızı Peyğəmbərə qohumluğu çatır.
Bundan əlavə həm də onun klasik ədəbiyyatımıza bağlılığı vardı. Mən bir balaca şeirini deyib onunla yekunlaşdırıram. Saatlarla onun haqqında danışa bilərəm. Şəxsən onun özünü tanıyırdım. Qərbi Berlin adında onun poeması var. O vaxtı yollar açılmışdı və gərək ki, nəsə qələbə ərəfəsində, qələbə günü ərəfəsində Almanya'ya icazə vermişlər ki, bir qrup şair yazısı geçsin. Cabir Noruz da o heyətin içindeydi. Onun poeması çap olundu. Mən balaca bir hissəsini deyirəm qəriblik yanında. Mən könüllü bu yerlərə yol aldım. Haray saldı ürəyimdə qəriblik. Dindirdilər, üzdən azca qımışdım. Hər arzumda, diləyimdə qəriblik. Uşaq gördüm, üşüyümə bənzədi. Fəqət baxıb gülməyində qəriblik. Qəribliyin yuxusunda vətən var. Yoxsa qalan hər şeyində qəriblik. Bu ruh klassikadan gəlir, divan şeirindən gəlir. Özünüzdə əgər müqayisə eləsəz, bizim poetik irslə görərsiniz ki, Cabir Novruz bunlardan ustadcasına bəhrələnib. Elə məni şeirimdə taparsınız, misrası da böyük türk şairəsi Zeybun Nisənin, Babur nəslindən olan Zeybun Nisənin bir beytidir. O farsça yazırdı. Yəni, ruh qohumluğu, mənəviyyat qohumluğu onun bizim klasik divan ədəbiyyatı ilə bağlılığından xəbər verir. Ona görə də Cabir Novruzu xalqımız sevib, sevir və həmişə də sevəcək. Çox sağ olun, Firudin müəllim. Cabir Novruzun üç oğlu var idi. Mirzə, Vüqar, Müşfiq. Qeyd olundu. Vaxtsız dünyasın dəyişənlər. Mən burada Müşfiqi xatırlamaya bilmirəm. Çünki Müşfiqin iş yoldaşları var burada, Müşfiqin sənət yoldaşları var burada. Müşfiq bizim sənət yoldaşımız idi və mənə elə gəlir ki, belə bir tədbir ilk dəfədir ki, Müşfiqsiz keçiririk. Yəni, Müşfiq olsaydı burada, bütün tədbir onun nəfəsi ilə, onun təlatümü ilə keçəcəkdi. Allah rəhmət eləsin Müşfiqə. Və Cabir Novruz deyirdi ki, desələr ki, az yazmışdı, onda çıxın ortalara. Mirzələrim, Vüqarlarım, Müşfiqlərim. Təbriz, gəl səhniyə zəhmət olmasa. Cabir Novruzun ilk nəvəsidir Təbriz. Ailə adından sizə deyiləcək sözü var Təbrizin, buyursun. Təşəkkür edirəm Günay xanım. Hörmətli qonaqlar, xanımlar və cənablar. İlk öncə istərdim Cabir Novruzun ailəsi adından bu tədbirin həyata keçirilməsində əməyi olan hər bir kəsə öz təşəkkürümüzü bildiririk. İlk növbədə istərdim Cabir Novruz Mədəniyyətin Fondun prezidenti, bizim axsaqqalımız, cənab prezident tərəfindən tərtif olunan, tərəqqi medalıya tərtif olunan Cavanşir Qurbanovun təşəkkürünü bildirək, xahiş edirəm, alqışlayın. Valla o qədər təşəkkür ediləsə adamlar var ki, qorxuram hansınsa yaddan çıxardım. Təşəkkür edirik Beynəlxalq Muğam Mərkəzinin rəhbərliyinə, Mədəniyyət Nazirliyinə. Təşəkkür edirik Abbasqulu əmi deyirəm, Abbasqulu Nəcəfzadə və onun ansamblına təşəkkürümüzü bildirik bir daha. Günay xanım, sizə təşəkkür edirik. Burada ifa edən bütün sənətçilərə, bizim ziyalılarımıza, bu tədbirə qatıldıqları üçün bir daha hamınıza çox böyük təşəkkür edirəm. Burada Cabir Novruzun nəvələri əyləşib, hətta nəticəsi əyləşib. Cabir Novruz yanımızda olmasa da, o fiziki olaraq yanımızda deyil. Amma mənəvi cəhətdən o hər zaman bizim yanımızdadır. Biz onu hər zaman hiss edirik. Cabir Novruzun, bilirsiniz, kədərlənməmək mümkün deyil əlbəttə ki.
Ama Cabir Novruz şiirlerini okuyanda, Cabir Novruz'un edebiyatını yakından tanıyanda insan anlayır ki, necə də o sözü var, deyir, məni taparsız şiirlerimde. Həqiqət onun şiirleri okuyanda görürsən Cabir Novruz öz hayatından hansı mərhələlərdən keçib. Burada istərdim bir, səmimi bir axşamımızı alınır, istərdim bir iki dəqiqə vaxtınızı alın. Bax, Safra bacım əyləşib burada, Cabir Novruzun nəvəsi, Rəsul qardaşım əyləşib. İki nəvəsi xaricdədir, biri Ayan bacım, biri də adaşı Cabir xaricdədilər. Nəticəsi də Leyli xanım, bax burada orada əyləşib. Biz hər zaman Cabir Novruzun adını qürurla demişik, soyadını fəxirlə daşımışıq. Günah xanım mənə təqdim edəndə bir misra çəkdi, dedi, mirzələrim, vüqarlarım, müşriqlərim. İstərdim sözümün sonunda o şeiri deyərək, o üç oğlunu da yad edək və bununla da sözümü bitirim. Xoş gəlmişsiniz bu dünyaya, balalarım. Sevinclərim, əzablarım, bəlalarım. Siz gəldiniz, bilirsiniz neynədiniz, oğul idim, mənə ata elədiniz. Gəşənlərim, kifirlərim, gözəllərim, fərman verib anama da nənə adı bəxş eləyən dəcəllərim. Aşıb daşdı evimizdə gülüşünüz, heç bilirsiniz nələr etdi gəlişiniz. Gəlişiniz gələm çəkdi dincliyimə, gəlişiniz nöqtə qoydu gəncliyimə. Siz gəldiniz, öz-özümü unutdum mən, siz gəldiniz, mən sözünü unutdum mən. Hara geçsəm indi sizi düşünürəm, hələ xırda, hələ körpə ömrünüzü düşünürəm. Hara geçsəm sizin üçün dən yığıram, nə dən yığsam üçünüzə tən yığıram. Çiçəksiniz həyatımla bitirmişəm, bu dünyaya mən üç insan gətirmişəm. Milyonların qabağında cavabdehəm onlar üçün, istəyirəm şeir deyəm onlar üçün. Oxsunlar ağılları kəsən zaman, öz oğlundan, öz qızından küsən zaman. Salam mənim mirzələrim, vüqarlarım, müşviqlərim. Evimizin çırağları, işıqlarım, siz ölməzlik abidəsi, əsrlərə gedib çatan atasəsi. Sizin üçün qənd alaram, balalaram, min arzumu, istəyimi qanadaram. Sizi əziz balalarım, sətir-sətir böyüdürəm, misra-misra yaradıram, böyüdürəm mərd dost üçün, düşman üçün. Sevinclərim, əzablarım, yüz-yüz susan yazılmayan şeirlərə cavablarım. Vaxt olub ki, dediyimdən dönməmişəm sizin üçün. Vaxt olub ki, vəzifəli alçaların qabağında dinməmişəm sizin üçün. Bax bu ata əllərimlə toyunuzu edəcəyəm. Sizi verib bu dünyaya, sonra sakit, sonra rahat bu dünyadan gedəcəyəm. Belə ömür mənə xoşdur, öz səhvini görməyənlər, heç nə yaza bilməyənlər məndən sonra desələr ki, az yazmışdı. Onda çıxın ortalığa, ömrü boyu yaratdığım şeylərim, işıqlarım. Onda çıxın ortalığa, mirzələrim, vüqarlarım, müşriqlərim. Çox sağ olun. Nizami Əsgərovu çağırıram. Mən bu alqışlardan sonra, Təbrizdən sonra bir dənə şeir mən demək istəyirəm. Nizami Əsgərov gəlsin, o qarmanda ifa edəcək, mən də şeir deyəcəm. Kədər. Siz hər ikisindən qoruyun məni. Bu günü yola salacağam mən bir təhər. Siz sabahkı gündən.
qoruyun məni. Ürək var, daima həsrətdə olar. Yaxşı da, yaman da qismətlə olar. Bu pisə bir təhər dözmək də olar. Ondan da pisindən qoruyun məni. Beləcə yaranıb bəşər qədimdən. Doğulduq analıq məhəbbətindən. Tək bircə onların kin nifrətindən, onların hirsindən qoruyun məni. Bu sözü bəlkə də bir çoxu deyib, yaxşıya yamanın yüz oxu deyib. Şeytan da, iblis də qorxulu deyil, insan iblisindən qoruyun məni. Cabir Novruz Mədəniyyət Fondu olaraq Cabir Novruzun adının keşiyində durmaqdan zövq alırıq. Hər gün bu həyatı yaşamaq bizə zövq verir. Amma Cabir Novruzun adını sevənlər bütün xalqdır. Bu yaxınlarda mənə Əyüb Qiyas müraciət etdi, yazıcı. Və dedi ki, Cabir müəllimin kitabını dərc etmək istəyirik. Mən istəyirəm həmin kitabı sizə Əyüb müəllim gəlsin, təqdim etsin. Çünki məndən Cabir müəllimin kitabını istəyənlər çox olur. İş prosesimizdən də istəsə danışa bilər. Bura baxıram bayaqdan doğma insanlar, Azərbaycanın xalqımızın sayılıb seçilən övladları toplaşıblar. Şeirə, sənətə və xüsusilə də Cabir Novruz yaradıcılığına, Cabir Novruz ruhuna sayğı göstərən, hörmət bəsləyən insanlar toplaşıblar. Ona görə hər kəsi salamlayıram. Burada bir xanım oturub, Ofeliya xanım Babayeva biraz əvvəl çıxış elədi, öz fikirlərini dedi. Nə xoş mənə ki, Cabir əminlə, Cabir müəllimlə məni illər əvvəl, 1983-cü ildə oxuduğum Sumqayıtdakı, oxuduğum orta məktəbdə Ofeliya xanım tanış eləyib. Çünki bizim məktəbimiz Azərbaycan mədəniyyətinin, Azərbaycan ədəbiyyatının bir tanıtım mərkəziydi. Həm də hər həftənin şənbə günü. Bizim məktəbimizdə tanınmış insanlarla, şairlərlə, yazıçılarla görüşlər keçirilirdi və o görüşlərin ən yadda qalanlardan biri də. Çünki üç böyük sənətkar eyni vaxtda gəlmişdi. Burada o qızıl üçlükdən söhbət getdi. Cabir müəllim, Oktay Kazımi və Yalçın Rzazadə. Hər üçünün ruhu şad olsun və mən inanıram ki, onların ruhu bu günləri buradadır. Bu ulduzların altından bizə baxırlar. Axşam deməzdim, gecə idi, gecədən xeyli keçmişdi. Biz saat təxminən 2-dən sonra idi. Bir layihəmiz var idi qanun nəşriyyatı ilə Azərbaycan şairlərinin seçmə şeirləri
Və biz siyahını hazırlayanda Cabir müəllimin də adı o siyahıdaydı, yəni ilk onluqdaydı. Şeirləri toplamaqdan təbii ki, ailə üzvlərinə müraciət edirəm. Birdən Günay yadıma düşdü. Günaya gecə saat 2-də yazdım. O dəqiqə də cavab verdi ki, mən kömək eləyərəm. Və çox sağ olsun ki, kömək elədi. Biz şeirləri topladıq və mən əminəm ki, bu kitaba Cabir müəllimin bütün şeirləri gözəldir. Amma bu kitaba ən seçmə şeirlərini toplamağa çalışmışıq. Və bayaqdan burada səslənən, musiqi ilə ifa olunan şeirləri də, mahnı mətnləri də mən dinlədikdən sonra bir şey başa düşdüm ki, elə o hər kəsin yəqin ki, bir yaddaş kartı olur, orada sevdiyi mahnıları yazır da. Bizim ən çox elə dinlədiyimiz mahnıların mətnləri sən də və mən istilədim ki, Cabir müəllimin şeirlərinə bəstələnən mahnılardır. Mən burada bir daha Cabir müəllimin ruhu qarşısında baş əyirəm. Bu kitabı elə öz sevimli müəllim Ofeliya xanım Babayeva təqdim eləmək istəyirəm. Çox sağ olun. Cabir Novruzun sonuncu səsini, bu günlük sonuncu dəfə səsini. Gözümü yumanda yox qəmim, sözlərim qalxacaq ayağa, nə olsun qətliyim yox mənim, ahirət günümə qoymağa, mən maraq altına sığmadım, sığındım şər adlı bir dağa, nə olsun qətliyim yox mənim, ahirət günümə qoymağa, şeirlə yasmış sağlayım, şeirlə tapşım torbağa. Mən sözdən xəzinə topladım, ahirət qoymağa. Biz bugün sizin görüşünüzə o xəzinə ilə gəldik. Alqışlandıq. Mənə elə gəlir ki, biraz da hörmətimiz artdı qarşınızda. Böyüklərimizin qarşısında mən çox həyəcanlıydım. Sağ olsunlar alqışlarına görə, yanımızda olduqlarına görə. Cabir Novruz 20 ildir bizimlə deyil, amma həm də 20 yaşlı bir gəncdir. Sözü ilə, sənəti ilə, ölümündən sonra 20 ildir Cabir Novruz yaşayır. Minnətdarlıqlar etmək istəyirəm Mədəniyyət Nazirliyinə, Muğam Mərkəzinə və eyni zamanda mənim də əməkdaşı olduğum Azərbaycan Televiziyasına minnətdaram ki, bugünkü tədbirimizi çəkirlər və bizi ekrana daşıyırlar. Bugünlük sözü, son sözü Zaru Zayevə vermək istəyirəm. Cabir Novruzun dilindən tələsin insanlar şadlıq görməyə deyəcək. Sağ olun, salamat qalın.
Sinin sağlar,